Milli Məclisin növbədən kənar sessiyası çərçivəsində növbəti iclası keçirilib. İclasda 26 iyun Silahlı Qüvvələr Günü münasibətilə çıxış edən Milli Məclisin sədri Sahibə Qafarova bu ilə Azərbaycan xalqının Silahlı Qüvvələr Gününü böyük sevinç və qürur hissi ilə qeyd etdiyini bildirib. Azərbaycan torpaqlarını 30 ildən bəri işğal altında saxlamış Ermənistan Silahlı Qüvvələri darmadağın edilmişdir. Əzəli və tarixi torpaqlarımız olan Qarabağ mənfur düşmənin əsarətindən xilas edilmişdir. Tarixi ədalətin öz yerini tutması, dövlətimizin ərazi bütövlüyünün bərpa olunması, xalqımızın özünə inamını qaytarmış və ruhunu təzələmişdir. Sahibə Qafarova da vurğulayıb ki, işğaldan azad edilən ərazilərdə aparılan bərpa və quruculuq işləri nəinki Qarabağ bölgəsinin mənzərəsini kökündən dəyişəcək, həm də bütün Azərbaycanın inkişaf tarixində yeni dövr açacaq. Azərbaycan bayrağını Şuşada, Füzulidə, Cəbrayılda, Zəngilanda, Qubatlıda, Laçında, Kəlbəcərdə, Ağdamda, Hadrutda, Qarabağın digər şəhər və kəndlərində dalğalandıran qalib xalqımız, erməni vandalları tərəfindən viran qoyulmuş yaşayış məntəqələrimizi bərpa edib, qurucu xalq olduğunu dünyaya bir daha da nümayiş etdirəcəkdir. Milli Məclisin sədri həmçinin silahlı qüvvələrimizin Qarabağın müdafiəsi dövlət sərhədlərimizin qorunması naminə üzərinə düşən öhdəlikləri layiqincə yerinə yetirdiyini söyləyib.